Islamu Mahmudu. Allah İslam pərdəsinin altında gizlənib, min tür iş görən bədxah müsəlmanlara lənət olsun. Adi müsəlman olub, özü müsəlman olmayanlardan bizi qərar verməsin. Allah biz İmam-ı Rıza əleyhissalama hər nə qədər söz vermişik, Allah bizi o sözlərə əməl eləyənlərdən qərar versin inşallah. Bu bayraqlar ki, xanım Zeynəblə, xanım Rüqəyyənin hərəmindən gəlib, bu xanım Zeynəbin də qördüyüm bayrağını eş kərvanı şirkətinə hədiyə ediblər, xanımın hərəmində olub. Allah bizi bu bayraqların sahibləri ilə məhşul edəsin inşallah. Allah mütəal bizi o hərəmlərə zəvvar edəsin inşallah. Bir neçə dəqiqə xanım Rüqəyyə rozası deyək, inşallah bu diplomlar paylanacaq və bunların simvolik bir mənası var ki, İmam Rıza'nın hərəmindən verilir. Gözəldir ki, bunu evində bir gözəl yerə qoyasan, ey baxıb İmam Rıza'nı xatırlayasan. Hər kəs İmam Rıza'nı düz ziyarət edib İmam Rıza'nı islam buyurub.